Bakıda dövlət qulluqçularının əməyinin ödənilməsi sistemlərinin qorunmasının əsasları mövzusunda seminar keçirilib. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Mətin Kərimli bildirib ki, ölkəmizdə dövlət qulluqçularının əmək haqqlarının ödənilməsi sistemi üzrə qanun layihəsi hazırlanıb. Artıq layihə müvafiq orqanlara göndərilib. Azərbaycan Əmkarlar İttifaqları Konfederasiyasının sədrinin birinci müavini İlyas Əliyev, Sahibkarlar Təşkilatları Milli Konfederasiyasının vitse-prezidenti Vüqar Zeynal və Beynəlxalq Əmək Təşkilatlarının Azərbaycan üzrə milli əlaqələndiricisi Yaşar Həmzəyev vurğulayıblar ki, bu sahədə beynəlxalq və yeri təcrübə əsasında müəyyən təhlillərin aparılması, xidmət edən tədbirlərin təşkili vacibdir.